Her vaktiniz hayır olsun. Hoş geldiniz, sefa getirdiniz. Bir alkışlayalım. Özünüz özünüze alkışlayın. Ekran karşısında bizi seyreden tamaşaçlarını salamlayırıq. Her birinize hoş geldiniz deyirik. Sefa getirdiniz deyirik. Ve ben hemşe dualar istedim ki, seslendirin verilişin əvvəlində. İşle bağlı evden çıkan vətəndaşlarımıza güzel sağlamlıq, sağ salamat ailəsinə qayıtmağı və pulla, ruzi bərəkətlə qayıtmağı arz edirəm. Allah ruzi bərəkətinizi əski eləməsin inşallah. Yaşlı vətəndaşlarımızı salamlayırıq, əllərinizdən öpürəm. Balacalar da baxır bizə, balacalar. Və bu həqiqətən də çox xoşdur. Uşaqlar mən görən kimi o dəqiqə üstümə qaçırlar mənim. Əllərinizdən öpürəm, balaca əllərinizdən öpürəm. Xoş gəldiniz, səfa gətirdiniz. Və hesab edirəm ki, bugün çox maraqlı verilişlərimizdən biri olacaq. Üzr istəyirəm, səsimdə bir balaca problem var. İnşallah, saadet hamınıza yar olsun. Dəyərli həkimlərimiz, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Çox maraqlı... Oy, səsimdən... Virus yayılım, xəbəriniz olsun, sizə məlumat verim. Demək, səsi birinci, səsə təsir göstərir. İkinci əlaməti boyunda ağrılar yaradır, vurur boyuna. Səs və boyun. Nə asqırırsan, nə öskürürsən, nə qızdırman var, nə ondan sonra halsızlığın var. Yox, bu simptomlar heç bəlkə də irəliyən günlərdə olar, bəlkə mən bilmirəm. Amma hamı səsin oturmasından şikayət edir. Hanı Fərid? Fəridin də səsi tutulub. İndi şeir hazırlamışdı, yazıq Fərid. Şeir hazırlamışdı, o da deyəsən səsi sən bağlı. Xəbərdarlıq elə insanları. Sən su içdin? Pəhlivən. Hə? Pəhlivən. Hə, sən onda, onda sudan olub da onda. Hə. Amma bəlkə də virusdur, bilmirsən. O da ola bilər. Hmm. Ona görə səslə bağlı problemi olanlar indi yəqin ki, həkimdən soruşar ki, neynəmək lazımdır, hansı dərmanlar atmaq lazımdır. Sənət dünyamızın sevilən, seçilən çiçəyi və daha doğrusu çiçəkləri. Hərdən deyirlər ki, bəy əfəndiyə çiçək vermək olmaz, bəy əfəndiyə sənətimizin çiçəyi gülü demək olmaz. Gül qədər gözəl, gül qədər ətirli, gül qədər insanın əhval-ruhiyyəsində xoş təsir göstərən nə ola bilər? Mən gül aşıqıyam, ona görə də mənim üçün dünyada ən gözəl söz kimisə gülə çiçəyə bənzətməkdir. Mən belə düşünürəm və hesab edirəm ki, hal-hazırda səhnəyə dəvət edəcəyim xanımı hamınız çox istəyirsiniz. Niyə görə çox istəyirsiniz? Ona görə çox istəyirsiniz ki, daima öz üzərində çalışır. Ona görə çox istəyirsiniz ki, həmişə sənətindən insanların nətər deyilər, qəlbini ofsulamağa çalışır. Çox məhsuldar müğənnidir, peşəkar müğənnidir, profesionaldır, peşəkar insanlardan dərs alıb. Azərbaycan xalqının nümayəndələrini düzgün, gözəl mahnılarla onların zövqünü formalaşdırır. Mən çox təəssüf edirəm ki, hal-hazırda səhnədə mənəm deyən bir çox müğənnilər var. Tanınırlar, kifayət qədər yaxşı da pul qazanırlar. Ancaq onlar bizim xalqımızın musiqi zövqünü körlüyürlər. Bilirsiniz, tərbiyəsiz musiqilər ifa edirlər. Amma bu müğənni əksinə, bu müğənni savadlı musiqilər bizə bəxş eləyir. Özü də çox gözəldir, sözü də çox gözəldir. Alqışlarınızla Xatirə İslamı dəvət edirəm studiyamıza. Xoş gəldiniz, Xatirə xanım. Canım mənim, ne gözəl görmüşsən. Maşallah, maşallah. Gönüllərim. Gəl, hoş geldin, səfa gətirdim. Gözəl günlər sənin üçündür. Ay, özəl olaraq, ay, biraz da rahatcan, elmidən xüsusi. Buyurun, buyurun, buyurun. Mən hər kəsi ürəkdən salamlayıram və qeyd etmək istəyirəm ki, Elgiz, o qədər darıxmışdım ki, çox həddən artıq darıxmışdım və onu da deyim ki, bütün verilişlərə baxıram da. Çox təşəkkür eləyirəm. Çox təşəkkür eləyirəm. Yəni, hədiyələr də ki, veriliş belə olardı. Can, çox təşəkkürlər, var olasınız və xatirə sevərlər ekran qarşısında əyləşiblər. Çünki mən dünən sizə amol sələdim, verilişin sonunda dedim, bugün yazırdılar mənə ki, Xatirə xanım doğrudan mı olacaq dedim əlbəttə. Və Xatirə xanımın sənət dostu, hamının dostudur, hamının. Çox qabiliyyətli insandır, elə sənətindən keçməmişdən əvvəl mən onun qabiliyyətini, mədəniyyətini, hörmətini, böyük-kiçik yeri bilən olduğunu haqqında danışmaq istəyirəm. Yaxşı da müğənnidir, gözəl bir nəslin nümayəndəsidir. Daha sonra nə deyək daha?
Yaxşı da dostdur. Bəli, Rüfət çox yaxın dostumuzdur. Mən həmişə ona deyirəm ki, mənim məxmər səsdir. Sağ ol. Məxmər səsli. Məxmər səsli Rüfət Axundovu dəvət edirik. Ay Allah, xoş gəlmisən. Xoş gəldin, Rüfət. Ay qızım, qonaqlar gələn kimi elə, o dəqiqə hədiyə. Onu birazdan verərlər də, görək elə tər olacaq. Əgər fəal olsalar, yaxşı iştirak eləsələr. Çox sağ olun. Hə, həqiqətən də. Əvvəldən saniyələrdən insanın əhvalını düzəldir. O kim o da deyir, artist edir, əvvəlcədən pul verir. Oxuyanlara deyir, əvvəlcədən pul verir. Oxuyanlara əvvəlcədən pul verir. Oxuyanlara verərlər, bəli. Oxuyan, bilirsiniz, o yaxşı qanarlar alanda daha da gözəl ürəklə oxuyur. İstənilən sahəb elədir, tək müəllər deyil ki. O pul belədir ki, indi həyatımızın ən vacib. Nətər deyərlər, o hissəsində pul artıq o qədər dəyər kəsb edir ki, həmişə dəyər kəsb edir, amma artıq biz kapitalist dövründə yaşayırıq və ona görə çalışmalıyıq ki, pul qazanaq. Düzdür mü? Allah ruzu bərəkətinizi bol eləsin. Hamınıza yaxşı pul qazanmağı arz edirəm. Amin. Əzizlərim. Xatirə xanımdan gözəl bir mahnı səsləndiririk, ondan sonra keçəcək digər məsələlərə. Gözəl, yeni mahnınızı deyəsən bu. Yox, bu mahnı yeni mahnım deyil, amma bu mahnını araya ərsəyə gətirəndən sonra efirlərə bir az az-az çıxdım. Bu mahnını efirlərdə təzə-təzə hələ kəşf eləmişəm. Təzə-təzə oxuyuram, amma ki, yəni sağ olsun, sevirlər də bu mahnını. Deyirəm, kim məşhur olmaq istəyir, Xatirə xanımla deyət oxusun. Can. Valla. Kimlə oxuyur məşhur? Mən necə məşhur müğənni elədiniz siz zamanında? Yəni, Elgizlə mahnı oxudum, Rüfət. Deməli, zəng elədilər ki, toya istəyirik də Elgizi. Mən də deyirəm ki, bu müğənni deyil axı. Yəni, nətər bu ola bilər ki? Təzdənə zəng elədim onun özünə. Dedi ki, mən bilmirəm ki, neyniyək səncə? Deyirəm ki, oğlana Rasim müəllim idi. Deyirəm ki, ay qardaş, bunun bir dənə mahnıdır, o da duetdir də. Yəni, sonra neyniyəcək bu? Sonra neyniyəcək? Deyir, eyb yox, bir dənə eyb yox, problem yoxdur. Bir dənə oxsun. Bir dənə, amma biz otoya getdik, çox da gözəl oldu. Ondan sonra nə qədər, sadəcə mən hər gün işləyirdim deyə, Moskva, ondan sonra Sankt-Peterburqdan ən çox Rusiyadan təklif gəlirdi. Mən deyirdim, mən gələ bilərəm, amma necə, mən ancaq bazar günü gələ bilərəm. Yəni, obri günlər alınmır. Əgər biz davamlı toya geçsəydik, inanın ki, çox böyük pullar qazanardım. Mən qazanardım, onsuz da xatirə gedir toylara. Amma bütün bunlara baxmayaraq, xatirə xanımdan oxuduğum o diyetdən sonra mən toylara getməyə başladım bir müddət və demişəm də, özüm maşını aldım. Tuarek maşını. Bir mağnı ilə, bir mağnı ilə o qədər xalq arasında bu mağnı sevildi ki, İnanırsınız mı? İnanılmaz bir şeydir. Bak, adi bir sual. Cavan vaxtlarımız. Cavan vaxtlarımız. Ay Allah. Gündə küləkdən xəbər olsan məni. Naz eyləsəm etmə şikayət mənə. Yüz bu qədər naz etsəm azdır yenə. İstəsən hər gün qonaq olam sənə. Hər gün ürəkdən xəbər olsan məni. Güzelliğin göyüzünün şahidi, küləklər aşıqlərinin ahıdı. Söyləyər o mələklərin şahıdı, hansı mələkdən xəbər alsam səni. Naz eyləsəm etmə şikayət mənə, yüz bu qədər naz etsəm azdır yenə. İstəsən hər gün qonaq olam sənə, hər gün ürəkdən yada salsan məni. Mən çox təşəkkür, sağ olun. İndi görüntülərimiz var, o hansı ki biz necə yazmışıq o görüntülərdə. Qız haradan tapdım, halal olsun köylə. YouTube-da var da. Xəbər alsam səni, sən olar qırmızı, bağda küləkdən xəbər alsam səni. Xəbər alsam səni, ha? Bağda küləkdən xəbər alsam səni. Xəbər alsam səni. Belə oxudum da. Bağda küləkdən xəbər alsam səni, yox? Yox, sən xəbər alsam səni. Bunu efirə
vermen lazımdır. Bağda küləkdən xəbər alsan məni. Bağda küləkdən xəbər alsan məni. Yox, bağda küləkdən xəbər alsan məni. Məni. Bağda küləkdən xəbər alsan məni. Bağda küləkdən xəbər alsan məni. Məni yox özdə səni. Səni. Bağda küləkdən xəbər alsam səni. Bağda küləkdən xəbər alsam səni. Xəbər alsam səni. Xəbər alsam səni. Xəbər alsam səni. Başqa şeydə oxu. Aha, davam. Xəbər. Bu birinci dəfə idi. Əlbəttə mahnılar Aslan Yaranmı. Xatirə xanım düzdür, orada infarkt oldu. Amma nəticəm. Nəticə gözəl oldu. Nəticə yaxşı oldu, cəhərək oldu. Nəticə çox gözəl oldu və məndə o qədər həvəs yaradı. Mən studiyada həddindən artıq titiz adamam. Ha. Yəni bunu mənlə yəni duet oxuyan adamlar bilir də mənim xasiyyətimi ki, mən məsələn səs düzənli o axırda mə svidenya olur mahnı. Mən özüm orada oturmasam o mümkün olan iş deyil. Yəni özüm orada otururam da. Birincisi mən çox istəyərdim ki, bizim televiziya kanallarında belə layihələr çox olsun. Bax görün nə maraqlıdır. İndi baxırıq adam heç mən bir dəfə elə olub o. Bitti. Hə. Amma gəl etiraf edək ki, bir dəfə də radio da olmuşdu. Zaur eləmişdi. Zaur Kamal eləmişdi. Mən də daha Ədalət Şükürovun mahnısını oxumuşdum. Çox maraqlıdır. Kimdən? Yox, onu mən tək oxumuşdum. Amma hər müğənni bir-birinin mahnıları idi. Bu belə şeylər çox olsa yaxşıdır. Bax, orada fikirləşirəm ki, mənim əvvəlki indi 15 il bundan qabaq adam ayrı simada olur da. Yəni mən onu çox da normal qəbul eləyirəm. Heç bir qram da mənim kompleksim. Dəyişir. İstər istəməz da indi 15 il olar. Mən tək oxudum. Aaa, toy olsun da oxuduq onu. Sən oyun çıxartmışsan, yox mu? Sən orada da oxuduq. Bax, Elgiz bəy, bir sualım var sizə. Buyurun. Haradasa ona yaxın duetim olub da. Bəli. Bir dənə barmağınızı qatdalaya bilərsiniz ki, mənim hansı duetim hit olmayıb? Yox, heç biri. Ümumiyyətlə, hansı mahnı hit olmayıb? Yox, mahnı ola bilər. Hələ mahnı hit olmayıb. Mahnı ola bilər. Heç bir dueti, yəni kimin oxuyursa. Amma bax, bir dənə fikirləşək, hansı duetim hit olmayıb? Mən bayaq dedim da, dedim məşhur olmaq istəyən. Xatirə İslamdan. Yox, daha halım yoxdur sən. Yox, niyə ki, niyə ki? Əziyyət çəkirəm, valla. Rüfət, oxumuşsunuz Xatirə xanımla duet? 100 illər öncə də oxumuşuq. Biz, deməli, 20 il bundan əvvəl bir dənə duet oxumuşduq Rüfətlə. Prosto o mahnı köhnə mahnıdır. O mahnını istəmədik. Ondan sonra bu oxuduğumuz Küsmə mahnısıdır, bəli. Amma başqa əlavə mahnılarımız da olmuşdu. Nadirdən oxumuşsunuz, Vasifdən oxumuşsunuz, Elgizdən oxumuşsunuz, Rubailin oxumuşsunuz. Hamısı tutub. İlkindən oxumuşam. İlkindən oxumuşsunuz. Nadir Qafarzadə ilə oxumuşam. Əzimovdan oxumuşsunuz. Bəli. Sonra yadıma olandı. Mən səni bütün bilirsən, izləyirəm. Canım, canım. Rüfət bəylə o ifa etdiyiniz mahnı bəlkə oxuyaq. İkimizin dueti. Var bugün. Bugün duetimiz var. Hə, oxuyaq. Rüfət əladır da, görsən danışmır. Danışacaq, onu danışdıracaq mən. Onu danışaq. Super! İndi aparıcı olmaq istəyən, əyləşin, gənclərin sualları olacaq sizə. Gənclər də var, orta yaş da var. Bizdə yaş məhdudiyyət yoxdur. Arbit televiziyasında aparıcı olmaq. Hara gelirsiniz? A. Xatirə xanım deyir ki, bunlar ərə getməyə gəlmirlər. Bu qızlar deyirəm ya, həcan, gəl əyləşin. Siz gəlin, sən. Sən gəl, bir də siz gəlin, Flora xanım. Siz. Gəlin, zəhmət olmasa. Əyləşin, sual verəcəklər. Orada, aha, əyləşin. Hə, can. İndi suallarınızı ünvanlayın. Siz, qoy birinci o xanım sual versin. Siz sual verin, Xatirə xanıma sual vermək istəyir. Buyurun. Salamlayıram hər kəsi, xanımları, bəyləri. Biraz möhkəm danışın, eşitməyin. Və mikrofon geri gəlmişkən səsi. Sizi bir daha görməyəmə çox şad oldum. Maşallah, çox gözəlsiniz, çox enerjilisiniz. Çox əziyyət çəkmişsiniz bu sənət yolunda, mən bunu bilirəm. Mən də demək olar ki, uzun illərdir müğənniliyi, aparıcılıq edirəm. Amma biraz xəstəliklərdən irəli gəldi ki... Xəstəliyət durdu, adını çəkmirəm, o burada xəstəliyət. Allah şəfa versin. Mən uzun illər xəstə, yəni, yatdım. Dinimizdə belə bir Xatirə xanım. Deməli, məşhur Minə Ölməz var Türk dünyasında, astrologiyada öz sözünü demiş. Deyir ki, dinimizdə belə bir şey var ki,
ən xoşa gəlməyən böyük bir günahdır ki, kimsə kiməsə deyir ki, 50 yaşında ailə qurdu, 60 yaşında ailə qurdu, 70 yaşında və yaxud da sənətə gəldi və yaxud da parlamaq istədi. Allahın ən xoşuna gəlməyəndir bu. O mütləq gec-tez həmin insan cəzalanmalıdır. Çünki Allahın konkretləşdirdiyi də xahiş edirəm. Baş üstə. Yəni Xatirə xanıma mən sual vermək istəyirəm. Xatirə xanım, sizi çox istəyirəm mən Xatirənizi. Çox cəsur və gözəl sənətin nümayiş etdirirsiniz, sevilirsiniz. Mənim üçün nə məsləhət görərsiniz? Mən parlaya bilərəmmi? Parlamaq istəyirəm. Mən deməli öyrənən yorunda çalar, onu şamil eləmir, o heç. Yox, elə deyil. Ki, yəni Allahın hər şey əlindədir. Şamil olunmur, olmaz. Hər şey Allahın əlindədir. Bir də görərsiz ki, mən ad çəkmək istəmirəm. Bizim bir çox müğənnilərimiz var ki, hansı ki indi xalq artistləridir, bizim sevimli sənətkarlarımızdır. Onlar da bəlli bir yaşından sonra səhnəyə gəliblər, amma xalq onları bir mahnısı ilə. Bir də görürsünüz ki, elə olur ki, sosial şəbəkədə qarşımıza çıxır ki, bir mahnı ilə Elgiz tutalım, kimsə 25 ildə oxuyur, heç onun heç o qədər, məsəl üçün də hit mahnısı, biri gəlir 2 ilə, 3 ilə, baxırsan, görürsən 6-7 dənə, məsələn, xalqın sevdiyi, xalqın kütlənin qulaq astığı, məsələn, mahnıları təqdim edir və hamı da tanıyır. O da, məsəl üçün də, indi dolanır, yəni belə deyək də, həm tanınır, həm maddi, mənəvi, yəni belə. Siz elə düşünməyin, hər şey Allahın əlindədir. Siz elə bir mahnı ilə çıxa bilərsiniz ki, bir gecənin içərisində, səhər yuxudan durub görərsiniz ki, artıq hər kəs, bütün Respublika sizin mahnını dinləyir. Tamamilə doğru. Mən doğrudan deyirəm. Yəni, hər şey Allahın əlindədir. Yəni, əsas odur ki, ruhdan düşməyin və o damara yaxın olan elə bir şey olmalıdır, elə bir mövzu olmalıdır, elə bir musiqi olmalıdır ki, siz orada nəsə eləyə biləsiniz, yəni. İnşallah. Yəni, mən deyirəm ki, o atalar sözü sizə şamil olunmur. Yox, indi o gülmək üçün. Yox, gülmək üçün. Deyir ki, 40-ında öyrənən ki, amma insanət sayəsində o şamil olunmur. Yox, həm də indi hər şey təhsil edir. İstənilən yaşda parlaya bilərsən. Mən nümunələr də göstərə bilərəm. O əvvəllər idi. İndi hər şeyi eləmək, indi 90 yaşında da tanınmaq olar. Yəni, o problem yoxdur. İndi hər şeyi görürsünüz, öz yerini dəyişib. İndi çox şeylər eləmək olar. Deməli, indi bunu da etmək olar. Həm də sizin yaşınız çox gənc görünür. Maşallah. Türkən şoraya oxşuyursunuz. Can, əsas odur ki, siz ruhdan düşməyin, canınız sağ olsun, xəstəliklə mübarizə aparın. Bugünkü gündə elədir ki, belə ağlamaq kimi çıxmasın. Yəni, xəstəlik hər yerdə var, hamıda var, hər ailədə var. Düzdür. Hər ailənin problemi var. Doğrudan da qıraqdan heç nə göründüyü kimi deyil. Bəli. Yəni, bəzən insanlar, biz özümüz çıxırıq, efirdə deyirik, gülürük, İnstagram. Mən həmişə deyirəm ki, İnstagramda istər şəkil, istər video paylaşanda həmişə deyirəm ki, ay Allah, kaş ki, tamaşaçı görəydi ki, bunu çəkdirəndə insan hansı əhvalda olur və o şəkili ora paylaşanda hansı əhvalda olur da. Yəni, biz onu göstərməməyə, problemlərimizi xalqa göstərməməyə çalışırıq. Çünki bizim borcumuzdur ki, biz ancaq gülək, yəni xalq qarşısında, tamaşaçı qarşısında, biz müsbət enerji ötürməliyik ekranda da. Amma sizin o problemləriniz bütün ailələrdə, evlərdə var. Siz ona köklənməyin. Əslə köklənməmişəm. İnşallah gözəl bir mahnı. Ağlamağı, sızlamağı, gülüyü etməyə sevməyəm. Amma səsi var xanımın, hə? Bu elə gözəl oxuyur, Allah haqqı. Çox gözəl oxuyur, inşallah. Mən sizə bir mahnı hədiyə eləyərəm. Bəli, mən sizə bir mahnı hədiyə eləyərəm. Gülmədi haraya Ana gedək Bahar Həsrət ilə Bax belə, alqışlar. Elgiz bəy, mən xanıma bir mahnı hədiyə eləyəcəm. Allah köməyiniz olsun. Nə gözəl, alqışlayaq. Allah sizi ucaqsın. Daha da ucaq olasın. Bilirsiniz, o gəlir bura, özünə qapanmışdı, depresiya düşmüşdü. Allah sizdən razı olsun. Panik ataqdan əziyyət çəkirdi. Biz bunu eşitdik. Mən dedim ki, sən evdə oturma. Sən evdə oturma. Ən böyük savaq. Gəl, burada çıxışlar elə. Müğənnilərlə görüş, ondan sonra çıx evdən. Bax, görürsünüz, istimul vermiş ona. Şükür edirəm, var. Qeyinir qəşək-qəşək, saçlarını düzəltdirir, gəlir oturur burada. Hamıdan da gözəldir. Hə, hamıdan da gözəldir canım. Can. Gənclər gəlir, gəlin, gəlin, görən. Tural.
Tural, Tural. Tural buradadır. Hə, gəlməyib. Eyb yoxdur. Bu Robik, Robik deyirlər oğlanlar. Oğlanın adı Rövşən deyil. Robik. Hə? Robik. Robik. Hə. Amma Robik kimi? Bu Robik niyə deyirlər bu oğlana ki? Gəl, Robik, gəl. Silnidir də. Xoş gəlmisən. O, silinə görə Robik deyirlər ona. Maşallah. Topuş idi, qabağı necə də arıqlıyıb. Əyləş. İkinci dəfədir. Bizim verilişimizdədir. Görürsən, ikinci dəfədir. Maşallah. Nisa xanımın mahnısını oxuyum, halallıq almayam onu. Hələ almamışam. Nisa xanımı yığacam inşallah bu yaxınlarda. Oxumamış, əslində oxumuşam, aranjman eləmişəm. İnşallah bu yaxınlarda yığacam Nisa xanımla görüşəcəm. 6-cı gün. Mahnı demək yazdırıb. 6-cı gün görüşəcəm. Efirlərdə oxuyub, hələ deyin, zəng eləyəcəm deyin, hələ görüşəcəm. Mən inanmıram ki, məhkəmə söhbəti olsun. Nisa xanım çox böyük insandır. Amma yenə də demək lazımdır, məmas vermək lazımdır. İnşallah bu 6-cı gün özüm istəyirəm şəxsən gedib görüşüm. Hədiyəsini aldım, görüşüm, bir də özündən danışım ona görə bu yaxınlarda görüşəcəm. Robik çox mədəni, çox qabiliyyətli bir baladır. Mən o çox istəyirəm doğrudan da. Hələ əvvəl, oxumamışdan əvvəl də, yəni bu bir çox səhifələrlə, yəni bildiyiniz kimi, hə. Xəbər.com Xəbər səhifələrindən tanıyıram onu, xətrin çox istəyirəm. Yəni, insaflı adamdır. Qarşılığıdır, ən çox sevdiyim insanlardan biri. Nəfəsdən işləyirdi. Maşallah, uğurları olsun. Uğurları İndi özü mahnı oxuyur. İnşallah biz də əlimizdən nə gəlirsə dəstəkdir. Mən Xatirə xanıma çox sağ ol deyirəm. Nə zaman, sizə çox sağ ol deyirəm. Xatirə xanım özü buradan ne deyirəm, bunu ilk dəfə deyirəm. Biz Xatirə xanımdan tez-tez gözəllik mərkəzində beri görüşürdük. Mən dedi ki, Lətafə, sənə qurbandır bütün mahnılarımı götür, oxu və sağ olsun bir mahnı da icazə verdi. Oxudu. Hə. Lətafə dedi ki, bəs bir mahnını türən bir nədir? Hamısını götür. Sağ olsun. Xatirə elə gözəl ürəyi var. Yox, o mahnı götürmək olar. Amma onu oxumaq məsələsi var. Oxuya biləcəksən mi? O özünə haqqayın olmasa heç vaxt olmaz. Sən oxuya biləcəksən mi? Oxumuşam bir mahnısını. Oxuyub mahnını. Yaxşı. Mahnını oxuyub da. Bu qəlliyə keçdin indi. Efirdə də oxumuşam. İcazəsini aldım. Biz bugün Lətafəti itirdik. Aparcı kimi. Səhnəyə yeni bir müğənni gəlir. Lətafətin qızı da çox gözəl səsi var ha, Elgiz. Lətafətin qızının da çox gözəl səsi var. Nə gözəl, Allah saxlasın. Çox gözəl səsi var o qızın. O artıq profesional elə bil, məşğul olur deyə. Deyəsən, səhv eləmirəmsə, opera oxuyur, hə? Yoxsa... Vakal. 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 Çətin. Yəni, çox gözəl səsi var onun da. Allah bütün balaları saxlasın. Amin, amin, amin. Xatirə xanımın oğlu ilə də qızım dostu idilər. Və hər zaman bir yerdə şikayətlər eşidirdik, yəni ki. Daha dəcəlliklərinə görə. Sizin xəbəriniz var, verilişə gələndən mən danışıram. Mamam indi mənə mesaj yazacaq ki, qoy oradakılar da danışsınlar. Danışsınlar da, bax, qurba olun. Rüfət, Rüfət oxusun, Rüfətdən gözəl bir mahnı gəlsin. Rüfət oxusun, sonra keçək sarısımə. Sağ olun, qızlar, zəhmət olsa orada eləşin. Yox, siz hara gedirsiniz? Burada oturun, üçümüz. Ya da mən baxın necə. Demək, gəlin, duz. Gəl, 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 ürək, gəl. Hə, gəl, gəl, gəl. Bu, ərə getməyib. 16 maddıq konfet. Əşi, duz, nazına bax, nazına bax. Ay Allah, necə nazına. Ay Allah. Hə, ay könül, hə? Partlayıb, hə. O video var, könül, əlinizin altında. Elgiz müəllim, sizi salamlayıram, Xatirə xanımı, Can. Deyin adı yadımdan çıxır, Rüfət müəllim, salamlayıram, ekspertlərimizi salamlayıram, hamınıza xoş gəldim deyirəm. Çox sağ ol, demək gəlib, xəstəliklə bağlı, həkim müalicə eləyib onu, tək qızdır, ələ getməyib, ay gətirib bu boyda sunqa qoyub bura, çıxartdı ki, bəs məsələ hədiyə gətirmişəm, baxıram kasıb canından. 16 manat o konfetin kilosu. İkisini ondan alın. Hamı görüb onu. Allah, öldürürəm özümü. Çaxıram, divana çaxıram, bura çaxıram. İstəmirəm, mənim ürəyim götürməzdən. Sən əziyyət çəkmirsən, mən sənə nəsə almam. Deyir, yox, yox, götürməlisən, götürməlisən. Ay Elgiz müəllim, sizə rüşvət vermirdim ki, pul gətirməmişdim ki, şirniyyat gətirmişdim də, təşəkkürə. Özüm mən sovetin adamıyam. Uşaqlıqdan bizə öyrədiblər ki, hara gedirsən, əli dolu ged. O vaxtda bir hamı əli. Boş getmə. Keçmişdə elə idi. Hə, qonşu qapı. Bəli.
Qonşu qapını döyüb bir boş qap pay verəndə onun boş qabını geri boş qaytarma. İçinə bir şey qoy. İndi də dahil adətlər yoxdur. Xatir xanım düzdür. Gəlirlər deyirlər ki, səndə varsa ver, onda bax. Bax valla mən o boş qaba, boş qabdan söz düşmüşkən istəyirəm ora bir damcı əlavə belə əlavə. Bax elə bil 24-24 alırıq da evə o qabları ki, indi qonaqlı qaralı ev olur da. İnanırsınız boş qabları aparırlar. Elə acığım tut ki boş qab. Gətirmirlər. Boş qabları aparırlar. Baxıram ki o günləri 24 boş qabın hardasa bir 8-9-u yoxdur. Bu boş qab azalır, amma ki qaytarıb gətirmirlər. Efir vasitəsilə deyirəm ki, apardığınız qabları qaytarın. Adam da özdə ki, məsəl üçün çatlamış boş qabda nəsə vermək istəmir də. İstəyərsən ki, məsəl, yaxşı boş qabda verəsən, amma gelin gəlmir. Yox, xatirə xalım, mən boş qabı doldurub verirəm. Boş qab qarışıq, boş qaytarmıram yəni. Biz o vaxtdan elə öyrəşmişik. Təbiətimiz elədir. Hə, indi baxaq. Mən özüm sənə hədiyə almaq istəyirəm burada. Lazım deyil. Yo, yo. Fikir verin. Nə var kasıbda var. Yo, halal xoşunuz olsun. Mən sizə öz adımdan. Hadi bu qədər konfet edir. Mən şəkər tutaram bunları yiyirsən. Evə apararsan qızın çıxsa. Ay Allah, ay Allah, ay Allah. Buna bax. Ay kapı bahalıdır. Bu 2 olsun 16 manat. O gün almışdım bunu. 16 manat geçim. Vay be, gör özə 2 dənə 2 kilo var, 16 16 26 6 32. Ay sən bu qədər xərç çəkmisən. Nə olsun? Mən fəxr eləyə bilmirəm. Biz təmənnasız ki, sizə xidmət göstəririk. Sən artıq o xoşbəxtliyi məni yaşada bilmirsən. İndi mən fikirləşirəm ki, gey 2 kilo 30 40 manatlıq bir şey konfet gətir. Mənim bildiyim də yadımdan çıxır deyə yaddaşmasın. Mən sizə şəxsən. Mənim canım, nə olar, nə olar. Nə var kasıbda var, dövlətdə də nə var, yığdığını ölür, sonra başqasına qismət olur. Ha, düz deyir, onu düz deyir. Ən əsası can sağlığıdır. Çox sağ ol, daha ürəyim, daha neyiniyim, daha bu qədər ki, bu qədər ki, daha nətər deyərlər ki, şey, xahiş edirsən daha. Vay, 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 bu qədər konfet. Yox, Allah dövlətdin də var, dövlətin özünə qismət eləsin, kasıbında. Ömrün uzun olsun. Allah hamıya versin. Sağ ol, canım. Öz adımdan təşəkkür edirəm. Sağ ol. Mənim kimi xəstələrə köməkli gəlirsiniz. Sağ ol, canım. Allah köməkli olsun. O çox savab işdir. Bax, Xatirə xanımın da alqışlayaq. O jesti mənim çox xoşuma gəldi Məryəm xanıma. Xatirə xanım bilirsiniz, onun üçün mahnı, ondan sonra mahnının yazılışı, ondan sonra təqdimatının hamısını Xatirə xanım eləyəcək. Allah bu çox gözəl bir işdir. Savabdır. Allah birinci heç kimi xəstələndirməsin. Amin, amin. Və heç kim də sığortalanmayıb ki, xəstələnməyəcək. Bax, təzyiqim var. Ondan sonra başım gicəllənir, səsim o. Nə olsun? Amma ruhən özümüzü hazırlayırıq ki, insanların qarşısında sağlam şəkildə görünək. Onların könlünü oxşayaq. İndi əlimdən gələn qədər, yəni çalışıram ki, insanlara... Bax, indi bu xanıma da deyirsiniz, ailə qurmayıb da. Hə. Ailə qurmaq istəyirsiniz? Hə, dedim, o barədə də rüzgə köməkləyəm. Yox, yox, çox sağ olun. Yəni, bir-birdə. Rüfət o işləri dondurur. Rüfət o işləri dondurur. Rüfət odur ki, hazır olsun, hiç gəlsin, oxusun toyda. Yox, məsəl üçün görürsən, Bakılı, Bakılı. Bakılı, can. Məsələn, Rüfət nəyə deyə bilər? Yox, istəmir, bu ələ getmək istəmir. Canım ağrıyır, canım ağrıyır. Canım ağrıyır. Yox, heç vaxt, heç vaxt. Deyir, heç vaxt, heç vaxt. Bilmək olmaz. Vaxtında getmədim, yaxşı günlərimi. Sonra birdən 30 ildir beləyəm, ona görə də canımla. Hə, canımla. Nasıl, ələ getsən canım ağrımayacaq. Yox, yox. Elə yaxşı olacaq. Mən bura ələ getməyə gəlməmişəm. Başı qarışacaq. Başı qarışacaq. Bilirsən, ələ çay ver. Onu kişi getdi işə, ondan sonra paltar. Ay, bir də görəcəksən ki, axşam oldu. Heç belə fikirləşmə, vaxtın çatmayacaq. İndi ki, sən tək tanha oturursan evdə. Ay, İlgiz müəllim, evdə oturmuram. Həkimlərə gedirəm, ev işi görürəm, ora gedirəm. Deyirəm də sağalacaqsan, yaxşı olasın, mən sənə söz deyirəm. Yəni, ona deyir ki, həkimlərə gedməyəcəm, evdə oturacaqdım da, bu qədər ağrımayacaqdım. Həkimlərə gedən vaxtı evdə sərf eləyəcəm. İndi də gözəlin. Alergiyası qalxıb yazıb. Vüsal doktor müalicə elədi, bax yaxşıdır. Pləkanlar Allah çıxır. Razı olsun ömrü sizdən. Uzun olsun, təmənnasız. İndi də deyir ki, qaşınıram. Neçə vaxtdır beləsən? 6 il olur. Qaşınma, gözlər, yo, Elgiz bəy, qaşınma. Tam sağalandan sonra bəlkə də arzular qəlb olacaq. Demək ki, bu boyda ki, bizə şirini gətirdi. Demək şirini sevən insandır. Özü də yiyir də.
o şirini deyə qaşındıran səni. Yox. Valla az iş, şirinin azı. Valla mən də şirini çox yeyən kimi, tort yeyən kimi, əlim qaşınır. Valla qaşınır, valla qaşınır. Şir, Elgiz müəllim, mən şirini az yeyirəm. Ancaq çay içəndə konfet içirəm. Belə şirniyyat nə? Gündə neçə stəkan çay içirsən? 4 dənə, normal. Bir qurtum çay, 20 dənə konfet. Her stakana bir konfet. Her stakana bir konfet. Her stakana bir konfet. Yo, ağrıqdır. Özdə belə heç çəkisiz adı da yoxdur. Deyim ki, kökdür, ağırdır, yəni belə problemlidir. Yox, yoxdur onlar. Maşallah. Demək, həkimin kim olacaq? Həkimin Türkiyədə ixtisaslaşan allergoloq, asma və allergiya həkimi, Ankara Universiteti Tıbb Fakültəsi Allerji və Immunoloji bölümündə ixtisaslaşıb. Bizim doktorumuz, bir sıra yerli və beynəlxalq kongreslərin, simpozyumların iştirakçısı, Avropa Allergolog və İmmunologlar Cəmiyyətinin üzvüdür. Gülnar Quliyeva ölkəmizdə adlı-sanlı allergiya həkimidir. Eyni zamanda asma ilə bağlı mücadilə edir. Və indi bilirsiniz ki, soyuqlar düşür, fəsil dəyişir, allergiyanın tüğyan eləyən vaxtıdır. Doktor, bu bronxlar, bax elə mənim özümün də bronxlarım görürsünüz, bax belə bu vəziyyətə düşüb. Ümumiyyətlə, biz necə bilək ki, biz allergiya xəstəsiyik artıq. Mütləq həkimə müraciət etməliyik və eyni zamanda asmayıq. Xəstəliklər elə bir xəstəliklərdir ki, hal-hazırda modern dünyamızda heç birimiz bundan sığortalanmamışıq. Nəyə görə? Çünki allergiyanın əmələ gəlmə mexanizmi nədir? Məyədir? Yəni, allergiya immun sistemin fərqli çalışmasıdır. İmmun sistemin işi nədir? Bizi qorunmaq viruslardan, parazitlərdən, mikroblardan. Allergiya baş verən zamanı immun sistem fərqli çalışır və bizim üçün ziyansız olan maddələrə, dərmanlara, qidalara, tozlara reaksiya verir. Hal-hazırda da bizim dünyamız, həyat tərzimiz dəyişdiyinə görə, yəni biz fast foodla, qatqı maddəli qidalarla, o şokoladlarla çox bəsləndiyimizə görə, ondan sonra oturaq həyat tərzində olduğumuza görə, təbiətdən ayrı düşdüyümüzə görə, həyatımızda çox sayılı dərman maddələrinin varlığına görə, demək, hamımız allergiya üçün risk altındayıq. Amma kimlər şübhələnsin ki, onlarda allergiya xəstəlik var? İlk növbədə genetikasında, ailəsində allergik problem olanlar, bronxial asması və yaxud da ki, digər hər hansı allergik xəstəliyi olanlar. Hərdən xəstələrimiz elə bilirlər ki, məsələn, uşağa bronxial asma diagnozu qoyanda deyir, yox, bizim irsiyyətdə bronxial asma yoxdur, amma atasının burnu tutulur. Yəni, davamlı qrip kimidir. Yəni, nəsildən nəslə əslində allergiya meyillilik ötürülür. Demək, nəsildən nəslə eyni xəstəlikdə ötürülə bilər, fərqli bir xəstəlikdə ötürülə bilər. Yəni, bir insanın allergiya üçün risk qrupunda olması əsas onun genetikasında allergiyanın olmasıdır. Amma genetikada olmadan da, hamıda hər yaş qrupunda allergiya yarana bilər. Nədən şübhələnsinlər ki, onlarda allergiya var? Əgər 4 həftədən artıq davam edən quru qıcıq öskürəklər varsa, gecə öskürəkləri varsa, qapalı yerlərdə, bağlı yerlərdə, məsələn, uşaqlar məktəbdə olanda, kollektiv içində olanda, təmizli işləri aparılanda, siqaret tütüsünə məruz qalanda, tutma şəkildə öskürəklər başlayırsa. Xüsusən böyük kəslər ev işi gördükdə, biləkən çıxdıqda, uşaqlar hoppandıqda, düşdükdə, oynadıqda, hətta gülərkən və ağlarkən sinədə xırıltı, xışıltı keçməyən öskürəklər yaranırsa, onda allergik öskürəklərdən şübhələnsinlər. Amma dərin qaşınması, bu biraz geniş bir məfhumdur. Çünki qaşınma özü bir simptomda, əlamətdir. Çox sayılı xəstəliklər fonunda görə bilərik. Əsas da parmaq arası dilər qaşınır, bədən nahiyyəsi, qarın, ondan sonra ayaq barmaqlar, əl barmaqlar. Biz qaşınmanı həm daxili xəstəliklər fonunda görə bilərik. Bəziləri bunu qotunla səhv salır. Bəli, demək olar ki... Bəziləri deyir ki, şəkərdəndir güyə. Amma bilmirlər ki, allergiyaları var. Demək, qaşınma həm dediyiniz kimi qoturluq xəstəliyində də ola bilər. Demək olar ki, son aylarda məsələn çox müraciət olunur. Baxırıq ki, ümumiyyətlə, allergik xəstəlik deyil bu qoturluq xəstəliyidir. Yəni, parazitar bir xəstəlikdir. Qaşınma eyni zamanda şəkərli diabetdən, böyrək xəstəliklərindən, onkoloji xəstəliklərdən, mədə-bağırsaq xəstəliklərindən, hepatitdən ola bilər. Amma qaşınmanın allergik olduğunu bilmək üçün mütləq şəkildə allergoloq baxışı lazımdır və digər xəstəlikləri əlbəttə ki, inkar edərək. Yəni, xəstənin ətraflı müayinə edərək, şikayətlərinə qulaq asaraq, laborator instrumental müayinələrdən keçirərək son diaqnozu qoymaq olur. Doktor hamısı burun spreyləri alır, fıs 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 fıs. Mən bildiyim qədər o ağırlaşdırır hələ. Demək, burun spreyləri iki qrupa bölünür. Bir, allergiyanın müalicəsində istifadə olunan spreylər, əsas kobud qrupa bölsək. Digər qrupu isə bizim ən çox bu soyuq havalarda, qripə, soyuq dəyməyə, zökəmə düşdükdə istifadə etdiyimiz burun açıcı spreylər. Bizim allergi xəstələrimiz hansı ki davamlı qrip kimidirlər, yəni burun tutulur, asqırma, sulanma, buruna nəfəs alma çətinləşir, səslər burunda çıxır. Bu kimi xəstələrimiz bunu çox vaxt zökəm kimi, qrip kimi dəyərləndirirlər və qripin müalicəsində istifadə olunan spreyləri istifadə edirlər, hansı ki efirdən adını səsləndirə
bilmirik. Bildirmek istedim ki, grip müalicəsində istifadə olunan bu spreyleri de 7-10 gündən artıq istifadə eləmək qətiyyən olmaz. Çünki onlar həm burnun selflik işasını qurudur, zədəliyir, eyni zamanda ümumi qan dövranına düşərək beyin daxili qan dövranını da poza bilərlər və burnun selflik işasını zədələdiyinə görə sonradan allergiyanın müalicəsini çətinləşdirə bilərlər. İndi gəlin siz, təşəkkürümüz var. Fəxriyə xanım gəlib. Keçən dəfə demək gəldi. Fəxriyə xanım mikrofonu verək. Neçə vaxt allergiyanın əziyyət çəkirsiniz? 3 aydır. 3 aydır. Qızım da evdə elədi. Qızınız da? Zeynəb də, şikəs balam da elədi. O da allergiyanı. Siz də. Bu 3 ayın içində yarandı bu xəstəlik. Bəli, bəli. Uşağım da bu deyibiz vəziyyətdədir. Bu. Bu necə ola bilər ki, bu neçə vaxt olmaya olmaya olmaya? Qız vəhşi pis gündədir. Allergiyanın yaşı yoxdur. Elə. Yani allergiya hər yaş qrupunda istənilən kəsdə yarana bilər. Amma elə bilirdim ki, allergiya anadan gəlmə olur. Bizim bəzən yaşlı pasiyentlərimiz bizə müraciət eləyəndə deyirlər, doktor, yox, bu vaxtda məsələn... Belə, bu vəziyyətdə biz qəbul edirik xəstəni. Necə sizindir? Hamınızı salamlayıram. Şükür Allah, yaxşıyam. Uşaq necədir? Şükür, doktor baxdı, dedi, qorxma, düzələcək, heç bir şey yoxdur. Aha. Həkim sağ olsun, gözəl qarşıladı, dərmanlanma aldı. Özü aldı? Bəli, təşəkkür edirəm ona, can sağ ol, deyirəm. Və nəticə əsas? Maşallah, yaxşıyam hələ ki. Yeyirəm, içirəm, şiniyyat da yeyirəm. Əl, alqışlayaq. Super. Sizə təşəkkür edirəm. Bax, lazımdır. Bax, yox, yox, yox. Ay, qız, istəmirəm də. Ay, Allah. Çox kasıb alətləri, inan. O, ürəyindən gəlir. Ay, Allah. Allah, utanıram, inansa xəcalət çəkirəm. Pul verdirlər. Çox sağ ol. Çox təşəkkür edirəm, can. Allah qəziyyət çəkirsiniz. Çox təşəkkürlər. Çox sağ olun, var olun. Və dostlar, rayonda olacaq. Demək, 26 oktyabrda Qubada, 9 noyabr Bərdə, 10 noyabr Mingəçevir, 12 noyabr Zaqatala, 13 noyabr Şəki, 15-16 noyabr Gəncədə olacaq doktorumuz. Ölkəmizin tanınmış allergoloqu, bizim dəyərli Gülnar xanımın qəbuluna düşmək istəyənlər 055-609-25-59. Bax, 055-609-25-59. Bax, bu telefona zəng edin, qəbula yazılın, siz də o sağalanlardan olun. Çox təşəkkürlər, var olasınız doktor. Və, bax, belə, sən də sağalacaqsan, can. Günar xanım, məndə asma allergiyam var, bir də faringitim var, bir də xroniki bronxitim var. Ooo, nə qədər çördür, yaxşımışıq ki, niyə? Hamısı birdən olur da, birini tapanda o, birisi də böyründən çıxır da, elə olur. Biz sənə qəbul eləmişik olsunuz da, yaxşı. Doktor, sən bütün mayinə eləyərik. Baxarıq ki, müraciət eləyərik. Bəli, mən 2 Naxçıvana getdim, 21-22-də Duz dağına. Çox gözəl effekt verdi mənə. Amma keçən il, bu il gedə bilmədim, biraz ağırlaşdı vəziyyət. Mən sənə söz verirəm, deyirəm, bax, elə gözəl olacaqsan ki. Çünki həkimin çox dəyərli peşəkar həkimdir. Ona görə gəlmişəm də. Buradakı həkimlərin hamısı dəyərlidir, yaxşı keyfiyyətlidir. Amma səni var elə, bax, öyrəşib efirə, bax, tatram verir. Yox, yox. Bax, bəlkə aparıcı olasan. Allah eləməsin. Canın yansın sən. Valla. Çox pozitivdir. Duzdur, duz. Həyat bax belə olmaq lazımdır. Görürsünüz xatirə, bəziləri elə də böyük problem. Bax, gör, neçə xəstəliyin adını saydı, düzdür. Həyat sevərdir, üzü gülür, həyatı yaşayır. Və o indi məhkəmə gəlib deyə danışır xəstəliyin adam var ki. Çox müsbət enerjili adam. Peşman olasan, soruşasan, qardaş, nə dərsən. Bax, buram ağrıyır. Ölürəm, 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 tür burasını söyləm. Bax, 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 qabır, qabır, burasını görürsən. Əli vur, əli vur, əli vur, əli vur, Maryam, mən sən qabır. Zorlar əlini götür, bura vur, bura. Ay, ay, qışqırır, bura da edir şey. Mən də əsəb, soruram da, narahat oluram da, hə. Bütün sən negativi tökdüm üstümə. O artıq da, ay, bax, bax, saxla deyirəm, saxla, saxla. Ümumiyyətlə, bu çox pis haldır. Telefonla zəng edirsiniz, xatirə səhər-səhər yatır. Yazıq yuxudandır, salam mələkim, zəng edir. Bu, yaxşı hal deyil. İnansız istəyirdim onu deyim. Yəni, məni qabaqladınız, elə bil ürəyimi oxudunuz da. Doğrudan da səhər-səhər bizim iş telefonumuz var da. Məsələn, indi qız mənə deyir ki, filan kəs yığmışdı, filan kəs bond dedi, onu dedi, hamısını bir... İnansız, bax, mən başa düşürəm, indi insanlardır. Əvvəla mən çox təşəkkür edirəm Azərbaycan telekanallarındakı bütün, bax, belə verilişlərə ki, orada həkimlər olur və təmənnasız insanlara əl uzada bilirlər, kömək eləyə bilirlər. İnansız, mən onda o qədər öz içimdə rahatçılıq tapıram. Elə bilirəm ki, onu mən eləmişəm. Yəni, o dərəcədə rahat oluram.
İndi bu Allah'ın yani sababı bu bir tərəfə. Amma o xəstəliyi insana deyəndə də bir biz tərəfdə belə bir söz var. Deyərlər ki, birinci üstünə sağlıq. Ha. O üstünə sağlıq sözünü deməmiş. Dünyanın ən pis xəstəliklərini deyəcəklər. O beləyəm, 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 beləyəm məsəl üçün də ən azından amma onun əvvəlində üstünə sağlıq deyəndə elə bir ki adam özü də rahatçılıq tapırdı. Adam özü də içində rahatçılıq. Amma onu deməyəndə sözün düzü mən özüm əsəbləşirəm. Hmm. Çünki mən dolça bürcüyəm də. Mən həssasam, çox həssasam. Biz götürürük. Mən həmin saniyə. Elə bil özümü qoyuram onun yerinə və elə bilirəm ki o onun ağrıları keçir bizə. Mən onu elə təsəvvür eləyirəm özümdə. Mən də eləyəm. Əslində o çox pis xüsusiyyətdir amma mən onu tərgizə bilmirəm. Bilirsən abrısız ola bilmirik biz. Bəli, bəli. Sonra bizim qəlbimiz narahat olur. Bütün gün onu fikirləşirəm mən. Xəstə, yemək yeyirəm gözümü qabağına gəlir. Mən də eləyəm. Bax bu xəstə. Otururam, dururam ancaq onu fikirləşirəm. Mənim bütün iş sistemim hamısı pozulur. Düzdür. Heç olmasa onu demək lazımdır ki üstünüzə sağlıq. Hə, üstünə sağlıq deyir. Onlar deyir ki, canım ağrıyır da indisə. Mən də deyəcəm Allah sən. Ümidlə, biz də necə? Sən ürəksən. Bir dənə bizim xalqda deyil, bizim millətdədir belə bir şey ki, öz dərdini danışır. Başqa millətlərdə belə bir şey yoxdur, o belə yaxşı bir şey sayılmır. Yəni İndi ki, kömək istəmək məqsədi ilə o öz dərdini əgər danışırsa da, qarşısındakı insana da gərək həmin o mənfini... Xatirə xanım, mən kömək istəyən məqsədi ilə demirəm, adam, tanışımdır, yolda rast gəlirik, məsələn işdə. Gör, ay necəsən, nə təsə, peşmansan, soruşasan. Mən necəsən demirəm artıq. Bütün ağrılarını. Həmin saniyə mən ona sözümü özünü də deyəcək, evdəkilərini də deyəcək, hamısını deyəcək. Və bizim çox dəyərli həkimlərimizdən biri də gözəl həkim. Həm qadın gözəlliyi, həm ləyaqət, həm nətər deyim, nümunəvi ailə başçısı. İndira Səfərova, həm də peşəkar, cərrah, onkoloq, mamoloq, tibb üzrə fəlsəfə doktoru. Avropa, Avrasiya və Rusiya Onkologlar Cəmiyyətinin Güzmü Tibb Universitetinin Onkologiya kafedrəsinin müəllimi, Türkiyə, Almaniya və Rusiyada süd vəzi xəstəliklərinin müalicəsi üzrə ixtisaslaşmış həkim. Təəssüf edirik ki, bax, süd vəzi xərçəngi dəhşətli dərəcədə yayılıb. Hər dəfə də biz çalışırıq ki, səbəblərini sizə deyək. Qida birinci, qida. Genetik də var, amma qida. Biz düzgün qidalanmırıq. Xanımlar, şirin şeylərdən uzaq gəzin. Gündə tort, bundan sonra pişirdiyi şeylərini yemeyin hər gün. Şəkər, xərçən xəstəliyinin ən sevdiyi şey şəkərdir. Bu şəkərlə qidalanır, siz təsəvvür edin. Xərçən kletkaları şəkərlə qidalanır. Başqa heç nə. Bir də nədir? Stres, nervi. Bax, əsəbləşir adam, qadınlar, çox qadınlar bunu mənə deyib. Əsəbləşir, stres. Üstə gəldir, gəlirəm, şəkər yiyirəm, tort yiyirəm, şirin şeylər yiyirəm. Bilin ki, sonu xərçəkdir. Əsəbləşməyin, çalışdığınız qədər özünüzü sakin, beyninizi yormayın, gözəl şeylər haqqında fikirləşin. Həyat yoldaşım getdi. Ona görə özünüzü üzməyin, o hara geçsə də gələcək, evə gələcək da. Gələcək, evə gələcək, hara ağaçda yatmayacaq ki. Səhv deyirəm, xatirə qurban olum sana. Hara geçsə də evə gələcək. Yenə sənin yanındadır da, sənin yanındadır. Özünüzü əsəbləşdirirsiniz, təcil yardım gəlir, qohum qonşuya zəng gəlirsiniz. Ay, mən belə... Bu da sizin xərçəngə... Yox olsun. Xərçəngə yoluqmanıza səbəb olur. Vecizə alır. O sizi vecizə alır. Vecizə alsa o girmə hərəkətlər eləməz. Siz niyə onu vecizə alırsınız? Pazarımız gəlir, paltarımız var. Uşaqlarınıza baxır. Düzdür. Əşi, geçsin. Amma baxmayan, o ki, bütün bunları eləyir, üstə gəldi, ailəyə baxmır. Uşağa heç xəbəri yoxdur, nə yiyir, nə içir. Onda mənim işim yoxdur, onu da özür biləsə, nə istəyirsə, eləyəsə, Allah eləməsin. Və indir, can. Və əməliyyat eləmişik, dostlar. Mədinə xanımı, göz yaşından studiyamıza gələn Mədinə xanım. Vay, vay, ay Mədinə, ay Mədinə, ay Mədinə. Xılarsan, nə olur, adam xəstələnər də. Hələ ağlayırsan, hələ ağlayırsan, mübariz ol, ondan sonra möhkəm ol. Mən çox kök deyiləm. Bilirəm. Məni bunlar öldürüb, İndirə xanım, məni bunlar əziyyət verir, ağırlıq eləyib. Dün ağırlığı vurur belimə. İstəyirəm bunlardan azad olun, məni bunlardan azad eləyin. Xayiş edirəm siz. Mənim evdə bir dənə yoldaşım var, ona baxa bilmirəm. Ona bir stəkan çay süzə bilmirəm, qabarlıq. Qəbul edirik sizi, narahat olmayın, Mədinə xanım. Özümü pis hiss edirəm.
Bizlə izlə verilişinə ona görə müraciət eləmişdim ki, sinəm mənə ağırlıq eləyir, mənə əziyyət verir. Ağrısı vurur çiyinlərimə, vurur ayaqlarıma, vurur boynuma, vurur əllərimə, hər yerimə vurur. Bir sözlə əziyyət çəkirəm. Ağırlıq eləyir. Yəni kürəyimə, belimə, nə bilim ayaqlarıma uzun illərdir üstünə düşmürdüm də. Sonradan gördüm ki, vəziyyət get-gedə ağırlaşır. Ağırlıq çökür ayaqlarıma, iş görə bilmirəm, sallanıb aşağı. Mən də müraciət elədim, dedim, göydə Allah, yerdə İlgiz müəllim. İndirə xanım sağ olsun, İndirə xanım göydə Allah, yerdə o. Onun köməyi ilə inşallah onun əlləri qızıldı, inşallah mən bundan azad olam. Gözəl həkimdir, onu deyib gəlmişəm. Göydə Allah, yerdə o, mənə şəfa verəcək, bunları məndən azad edəcək. Şəkər xəstəliyi var və kifayət qədər yüksəkdir şəkərin qanda səviyyəsi və müəyyən bir müddət müalicə təyin elədi, artıq şəkəri normaya enibdir və süd vəzi əməliyyatının müəyyən bir hissəsini yekunlaşdırmışam. Əməliyyatımız süd vəzi kiçiltmə və dikləşmə əməliyyatıdır. Əməliyyatımız çox gözəl gedir. Süd vəziləri çox böyük ölçüdədir. Gigantomastiya deyirik biz bu ölçüdə olan süd vəzilərə və kiçiltmə dikləşmə əməliyyatından sonra xanımda təbii ki, bütün bu problemləri, bel ağrısı, boyun ağrısı, kürək ağrısı, yayda onu narahat eləyən istilik problemləri, tərləmələr hamısı aradan qalxacaq və eyni zamanda da onun onurğasında artıq ciddi deformasiya, əyilmələr müşahidə olunur. Həm də bu problemi də aradan qalxmış olacaq. Alqışlayaq, maşallah. Əməliyyatımız çox uğurlu keçdi. Gələn həftə xanım özü çıxıb öz təşəkkürünü bildirəcək. İndirə xanım çox dəyərli həkimimizdir, çox dəyərli. Allah onu qorusun. Çox sağ olun, və... Təşəkkür edirəm. Mədinə xanımın əməliyyatı doğrudan da uğurlu keçdi. Əməliyyatdan sonra səhəri gün o qədər sevincli idi ki, deyir ki, həkim, mən ikinci həyatımı yaşayıram, bu vaxta qədər yaşamamışam. Doğrudan da çox ciddi problemləri var idi onun üçün. Gündəli, ümumiyyətlə, məişət işləri belə görə bilmirdi, yeriyə bilmirdi, onurğası əyilmişdi və artıq, belə deyim, sağlamlığına qovuşub 7 kiloya yaxın ondan süd vəzi toxuması çıxarılıbdı. 7 kiloqram. Və daha rahat və sağlam həyat yaşaya biləcək. Bəli, bəli, illərlə. 40 il təxminən bu vəziyyətdə olub xanım. İndi yəqin ki, növbəti verilişlərdə inşallah gələcək. Bəli. Xərçəng xəstəliyi haqqında danışdı, necə yaranır, onun haqqında məlumat vermək istəyirəm, İlgiz müəllim. O, bizdən asılı olan və asılı olmayan səbəblərdən yarana bilər. Bizdən asılı olan səbəblər sizin qeyd elədiyiniz qidalanma faktorudur. Sağlam həyat tərzi keçirməməyimizdir. Mütləq şəkildə biz aktiv həyat tərzi keçirməliyik, artıq kilolarımız olmamalıdır. Gəzməliyik. Çəkiyə nəzarət, bəli, gəzmək çox önəmlidir. Hər gün 10 min addım atan insanın xərçəng riski 2-3 dəfə azalmış olur, o qədər önəmlidir. Bizdən asılı olmayan səbəblər isə genetik faktordur. Məsələn, ailəsəl olaraq, məsələn, süd vəzi xərçəngi, nə genetik yatımlılıq var, müəyyən genlər var ki, onları daşıyırıqsa süd vəzi xərçəngi olma riski çox yüksəkdir, həm də yumurtalı xərçəngi. Bunu da çarəsi var, artıq yeni müasir genetik müayinə üsulları var ki, onun vasitəsilə onları aşkar eləyib, bu xəstəlikdən özümüzü qoruya bilərik. Sadəcə vaxtında həkimə müraciət eləmək lazımdır. Süd vəzi xərçəngi qadınlar arasında yayılan bədxəstəli işlər içərisində birinci yerdə tutur və hər il 1 milyondan çox qadına bu diaqnoz qoyulur və yarısı bir qədər, belə deyim, xoşa gəlməyən sonluqla nəticələnir. Buna səbəb nədir? Bizim ölkəmizdə də biz həkimlərin ən böyük problemi odur ki, gec müraciət eləyirlər. Bir pasiyentlər. Də görürlər ki, ölürlər, onda gəlirlər həkimə. Bəli, bəli, çox məlumatsızlar və yanlış məlumatları var. Bıçaq vursaq yayılacaq. Hə, güya metastaz verəcək. Biopsiya eləmək olmaz, analiz götürsəniz oradan o yayılacaq. Yalan sözdür. Bəli, qonum, qonşu, yaxınlar deyir ki, elətdirmə, nəsə müdaxilə olmasın, yoxsa yayılacaq bədəninə. Bu, bir insanın həyatı ilə oynamaq deməkdir. Yəni, onlara o cür yanlış məlumat verməklə, həm də onları müalicədən siz geri salırsınız, müalicə olunmurlar və bu da, belə deyim, nəticə yaxşı olmur.
Ona görə də məsləhət verərkən də mütləq məlumatlı olduğumuz məsələlər barədə məsləhət verməyə çalışaq. Xüsusilə də bu sahədə. Və ona görə də 26 oktyabrda Şirvan və ətraf rayonunun cəmaatı Medius klinikasında olacaq doktorumuz. 2 noyabrda Biləsuvarda Vitamed klinikasında, 9 noyabrda Masallıda olacaq. Süd vəzisində problem, şiş, qızartı, ondan sonra hansısa bir mayenin gəlməyi, bir narazçılığınız varsa həmən doktora müraciət edin. Bakıda da doktorumuzun telefon nömrəsi 055-862-2762. 055-862-2762. Həkiminiz olacaq İndira Səfərova, Azərbaycanın tanınmış onkoloq mamoloqu. Doktorumuzun əli qızıldı, bilirsiniz. Çox peşəkar həkimdir. Bütün xəstələri hamısı şəfa tapıb. Elə indiyəcəm bizdə. Yəni ki, narahatçılıq doğuran bir xəstəmiz var. Afət gözünün qabağındadır. Mənim afətim. Allah verdi, Sevda xanım. Allah hamısına can sağlığı versin. Allah sizə şəfa versin. Və digərlər çoxdur, sayı çoxdur. Hamısı gözəl həyatlarını yaşayırlar. Və alqışlayaq doktorumuzu. Nömrəni yazdınız. Siz gəlin. Bir nəfər də onu da eşidək. Bu xanım Tərəvət müəllimə. Gəlin Tərəvət müəllimə. Bu ana demək çox xoşbəxt, çox gözəl qadın idi. Bu o qədər gözəl qadın idi. İnanın bu qadın küçəyə çıxanda hamı inanırsız həsəd aparırdı ki, ilah belə gözəlliyi olar. Elə indi də gözəldir. Sadəcə gəlin, əyləşin, xoş gəldiniz. Müəllimədə özündə. Bu Tərəvət xanımın başına oyun gəldi. Bunun mənə yaşıd. Biz eyni yaşda, eyni yaşdaydıq. Çox yaraşıqlı, çox yaraşıqlı oğlu. İndisində oxuyurdum. Avtomobil qəzasına düşdü, bu öldü, dünyasını dəyişdi. Üstündən bir az keçdi, o birisi oğlu, ona da Allah qəni qəni rəhmət eləsin, o da çox yaraşıqlı, hündür, yaxşı oğlan idi. O da yazıq, birdən-birə xəstəliyə tutuldu, ayağını amputasiya elədilər, iki ayağını elə. Ondan sonra da dünyasını dəyişdi. Və ondan sonra bax, bu qadın elə bir ki, qocaldı. Yoxsa bir şeydir, onun əvvəlki şəkilini mən sizə göstərsəydim, siz məhdəl qalardınız ki, yəni o qədər fərq var. Başqa cür hündür, boy, çox gözəl qadın idi. Elə indi də Allah sizə can sağlam etsin, həyatda olur. Heç kim, vallaha, bilmir sabah nə olacaq. Sadəcə, nəvələri var amma. Nəvələri var. Allah nəvələrinizə can sağlığı versin, onları böyütmək lazımdır. Birini evləndirmiş. Ha, biri evləndi artıq, maşallah, maşallah. İndi Üsal doktor, onun bir balaca belində də problemimiz. Yox, dizlərinə baxdım. Dizlərim, bax, orada otura bilmirəm. Artroz idi. Gəldim, köküceyi elətdirdim, mən xeyir olmadı, lap pis oldum, 4 ildir. Yəqin, doğru düzgün köküceyi elətdirməmiş, ona görə fayda görürüm. Hə, düzgün eləməyiblər. Anladıblar, o köküceyi olmayıb. Şeydir, mirçə hüceyrəsi olubdur, nə bilməm. Ona görə də kök hüceyrə ilk dəfə Azərbaycana gətirən bu kişidir. Dizlərim, sudurğa olur. Həm də ayaqlarınızı atıra əylmə başlayıb. Daha, əylmə başlayıb. Təri yoxdur da. Aydındır, buyurun doktor. Təri yoxdur, əylmə. Ha, buyurun. Yox, ayaq, yerişinizə belə baxdım, ağrı ilə yanaşı, həm də dizlərdə halus valgus sindrom var. Yəni, ayaqlarda əylmə var artıq. Yəni, bayıra doğru dizlər əylib, çünki içərətən çöküb. Əslində, sizə olunan kök hüceyrəsi həqiqi kök hüceyrədə kimi olmuş olsaydı, danışarsa olar ətrafı mənə, əmin olun ki, kök hüceyrə prosesi doğru düzgün icra olunarsa və doğru düzgün oynaq problemlər seçiləsə artırı o dərəcəsi, fayda görməmə şansı yoxdur xəstələrdə, mümkünatı yoxdur. Yəni, təəssüfsünə deməkəm, həqiqədən bu günləri kök hüceyrə adı ilə elə gəl bir pi alacam, qarışdırıb vuracam, amma orada kök hüceyrənin iki hərfi yoxdur, əmin olun. Təəssüf sizinə demək istəyirəm. Amma bugünkü durumumuzu dəyərləndirməmiz lazımdır. İnşallah, baxaq, rengin müayənəsindən sonra əlimizdən nə görəyəmirsə. Bir qadında, bir gözəl amada, o da gəlib, o da istəyib. Amma deyəsən, o təşəkkülə gəlib. Gəlin, gəlin, Tərəvət müəllimə, gəlin. Elmira xanım, gəl. Sizdən nədir? Məndə də onur haq problemdir. Belində, dizdə yırtıq. İki dizlərimdə. Dizdə yırtıq olur, doktor. Dizdə yırtıq. Belimdə də 5 dənə yırtıq deyildi. Belində də var. Neyinə misən ki, sən belə belində yırtıldı, ayağında belə oldu? Klinikoloji çox malicə elətdirmişim. Hə, can. Allah şəfa versin sizə. Qəbul edirik. Bəli. Çox maraqlı. Bəzən insanlara sual versin ki, haran ağrı? Başlı sıra diagnozdan. Belimdə yırtığım var, dizimdə yırtılmam var, orada qırıcam var. Şikayət nədir? Can, belim ağrır, ayağım siz nə qədər xəstə gətirmişsiniz? Vüsal bəyə çoxdur, bu günlərim xəstə. Qabaqlarda
Ha, aydındır. Təşəkkürə gəlmişsiniz. Bəli, təşəkkür edirəm. Neydi vəziyyət? Qılçalarımda narahatçılığım çox idi belimdə. Həkim qılçalarıma iynə vurubdu. Gəlin bura. Hə, indi yaxşısınız. Şükür, müalicəm də götürmüşəm, indi biraz yaxşıyam. Biraz sözü, yenidən. Ya yaxşıyam, ya yaxşı deyiləm. Yaxşıyam. O biraz sözü nə deməkdir, mən başa düşmürəm onu. Bəzən insanlar sağalmanı etiraf eləməyə biraz utanırlar. Biraz, deyiləm, ya yaxşıyam bacı, sizin yaxşı deyiləm. Mən birazı qəbul eləmirəm. Biraz mənlik deyil. Bizim dilimizdədir. Hə? Dilimizdədir. İndi olmasın da, ya dönə ki, biraz bu tərəfə gəl, burada deyəm. Hə, göz qaytarı. Çox sağ olun. Siz də sağ olun. Həmişə sağlam olun. Allah köməyiniz olsun. Gözəl əhval-ruhiyyədə olun. Çox sağ olun. Doktor da Allah can sağ olun. Üzərində olan prosedurdan sonra artroz əlamətləri, ağrıları keçib gedib, belində də bir ağrısı var inşallah. Növbəti seansı onda həll edəcək. İnşallah. Gəlibsə deməli hər şey yaxşı. Yaxşı dayı sağ olun. Çox sağ olun. Deməli hər şey yaxşı. Sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Allah sizi var eləsin. Bir ana da var, onu da qəbul edirik və Zaqatalaya gedirik. Ağrılardan əziyyət çəkənlər, canında ağrı olanlar Zaqatalaya gedəcək. Bax, doktorumuz bütün heyətlə 26-27 oktyabrda Lifestyle Hospitalda qəbullar həyata keçirəcək. Xərçəng ağrısı daxil. Kimin canında nə ağrısı varsa və bu ağrılardan canını qurtarmaq istəyirsə, bizim dəyərli doktorumuza müraciət etsin. Zaqatala və ətraf rayonunda yaşayanlar, yerimiz maşallah var. Heyət böyükdür, çox böyük heyət, aparatlar bütün hamısı orada olacaq. Gəlin, ağrılardan bir dəfəlik canınızı bizim dəyərli doktorumuz qutarsın, Allah ona can sağlığı versin. Sizi də qəbul edirik, yaşlı qadındır. Nə lazımsa edəcək, adınız nədir? Əvvəla hamını salamlayıram, Aybən rəhbərliyini salamlayıram. Siz bir dəfə olmuşsunuz bizim verilişdə, başqa kimi gəlmişdir? Nailə xanım, mənim əllərimi uyuşurdu. Onu sağaltdıq. Sən də? Mən də belimdədir bu. Onu ramla bağlıdır. O Füsanın yanına gəlmişəm, ayaqlarımı da artırmışam. Hə, yaxşı, siz də qəbul edin. Baxarıq, sizdə də var ağrılar, siz də qəbul edin. Yaxşı, Xatirə xanımın gəlmək münasibətindən xeyri aksiyaların sayını çox elədik bir günə. Normalda bu qədər olmur, görsən. Hamısı sənin canım mənim. Amma mən görəndə ki, yəni hamısı sağalıb gəlirlər, doğrudan da çox xoş olur. Deyirəm, bəlkə gözəl bir mahnı oxuyaq sağalanlar üçün, ekran qarşısında əyləşib bizi seyr edən gözəl İnsanlar üçün. Allah hamınızı xəstəlikdən uzaq eləsin. Vüsal bəyin nömrəsini yazdınız ekranda 077-311-88-66. Xatirə xanımdan gözəl bir mahnı gəlsin. Gözəl mahnı. Ah, qısaradan sonra. Yaxşı. Bravo, Xatirə xanım, süper. Biraz istədim ki, əhval-ruhiyyəmizi qəşəngsəndir. Əla, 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 çox gözəl. Bir dənə mən indi nəticə olanda qəşəngə olacaq. Yəni, insanlar görsək, gəlin, girin qoluma. Bir dənə belə bir balaca fırlanaq. Görsünə, bax, bu şəkildə. Hasan, sabah, bu da atam da. Sən Allah, can, deyil, Hasan, seç eləyə bilmirəm, deyil. Baba, baba, bir dənə, baba, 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 oy, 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 oy. Hə, bax, bu nənələri indi biz bu şəkildə qəbul elədik. Hörmət tamaşaçılar, hansı kameradır biz çəkən? Biraz belə, bax, belə. Hə, bax, belədir, bax, belə. İnşallah, sonra gələndə ki, bunlar hasanı ki, atacaqlar studiyanın ortasında yerə, bu olacaq gözəl. Hə, üzün gülsün bilə, sevin. Valla, yaxşı olacaq. Ay, Allah, yaxşı olacaq, inşallah. Əyləşin, əyləşin, can, əyləşin, Allah sizi var eləsin. Çox sağ olun, çox gözəl. İnşallah, bu nəticələri də biz görəndə sevinəcəyik. Xatirə xanım, yəni oxuyaq, qəşəng oynayarıq. Allah köməyiniz olsun. Rəyvi saçan istəsə, mən oxumağa hazıram. Can. Gəlin bu verilişdə çoxlu mahnılar oxuyayım. Amma ki, yəni... Yetər ki, sağalanların sayı çox olsun. Ondan hamınıza pay düşür. Hamınıza pay düşür. Çox gözəl. Qızlar da görsünüz nə gözəl. Bunların içindən hansını seçərdin? Xatirə, biri mənə lazımdır. Bir cür gözəldir. Ona görə də mən bilmirəm ki, nə deyim. Onu ucu rüfət gərəkdirsin. Orada da var hələ. Orada da var hələ. Gəl, Xatirə xanım, bu gün sual atəşinə tutmuşuq. Gəl. Adam doymur. Çünki qolça bürcüdür. Çünki enerjimiz bizim çoxdur. Biz insanlarla işləməyi sevirik. Dolçaların yeganə... Çoxdur müsbət xarakterləri, ən böyük müsbət xarakterləri onların ibarətdir ki, biz insanları sevirik, biz onlardan qaçmırıq, sevirik biz insanların arasında olmaq, insanlarla ünsiyyət, bizi yaşadan odur. Xatirə xanım, mən araşdırma apardım. Araşdırmalar zamanı məlum oldu ki, sizin təhsiliniz əvvəllər tibb bacısı olub, daha sonra siz İncəsənət Universitetinə daxil olmuşsunuz və 2000-ci ildən artıq sənətdə
başlamışsınız, yəni ifa eləmək. Sizin bir başa düşdüm ki, bir dəqiqə deyəndə bir dən girişim. Sizin məşhur 3 dənə mahnınız var. Ona görə sən xəstələr bu qədər həssas yanaşırsanmış. Bəli, bəli. Tibb bacısı yox, mən Ali Tibb Kollecinin tələbəsi olmuşam. Tibb üzrə də? Bəli, bəli. Vəssalam da. Orada 4 il orada təhsilimi başa çatdırandan sonra düz deyir. İncəsənətə daxil olmuşam, incəsənəti bitirmişəm. Amma ki, həkimləri sevirəm də. Və xəstələr də. Bəli, həmişə həkimlər nədənsə mənə bir köynək yaxın olurlar. O, bilməm ki, nədəndir. Yəqin ki, elə ona görədir. Bir də sizin 3 dənə mahnınız bizim çox xoşumuza gəlir. Zülmətlərin övladıyam. Deyirlər ki, bir də Kənan MM-in məşhur sizə çəkdiyi bir klip. Bəli. Niyə o mahnıları siz yenidən oxumaq və ya remix halına gətirmək istəmirsiniz? Çox təşəkkür edirəm. O mahnıları, zülmətləri bir neçə efirdə oxumuşam doğrudan da. Təşəkkür edirəm. O mahnılar Göhər Həsənzadənin mahnılarıdır üçü də. İnşallah o mahnıları oxuyuram efirdə. Sadəcə olaraq həmişə çalışıram ki, tamaşaçılara yeni-yeni mahnılar da. Amma nə qədər yeni mahnı olsa da, o mahnıların əlbəttə ki, yerini verən mahnı hə. Sən artıq vaxtındır. Mən inşallah gələn dəfə səni artıq fəxri adından təqdim edirəm. Çünki həqiqətən də xatirənin çoxdur. O, bizim incəsənətimizin inkişaf etməsində, insanların, mən bayaq çıxışında bildirdim, heç özü yox idi. Mən dedim sizə ki, xatirə bizim zövqümüzü gözəl mahnılarla oxşayan, formalaşdıran bir müğənnidir. Həm estrada, həm milli musiqimiz. Bəli, o həm muğam təhsili var, bilirsiniz. Həm estrada mahnılar, rock oxuyur bir qız, rock. Hər şey. Necə gözəl. Bizi niyə görə onda alınır? Çünki təhsili var, adam peşəkar. Profesional müğənnidir və belə müğənnilərin sayı təəssüf edəm ki, azdır. Həndi bilirsiniz, mən bir əlavə eləyim. Təhsildən də əlavə bir səs var ki, onu Allah ona verib artıq. O, ürəyə toxunmağı bacarır. Valla, müğənni var ki, qulaq asa bilmirsən, amma xatirəyə adam bütün mahnıları yormur adam. Çox təşəkkür edirəm, var olun. Mən heç vaxt bu mövzularda danışmıram, özümüz görürsünüz də. Yəni, İnşallah hər şey yaxşı olar. Əsas can sağlığıdır. Canımız sağ olsun. Ömrümüz uzun olsun. Üzümüz həmişə ağ olsun. Hər kəsin yanında. Əsas odur ki, ev yoxdur da. Əsas odur ki, mahnılarımı xalq sevsin, özümü xalq sevsin. Bu şeylər hamısı fikirləşirəm ki, düzələn şeylərdir. Can. Rüfətindəki saadın parıltısı bütün... Demək, belə-belə eləyir kesirsin. Bayaqdan oradan onu yola gətirir ki, nəsə Sadı və ki, belə bağışlasın, nəsə hiss eləyirəm. Ya sən arasa tələsirsən, ya da Sadı bizə göstərsən, o çox gözəldir, zövqlidir. Qızıldır? Deyirəm ki, heç bunun danışmaqla arası yoxdur. Mama o günlər mənə deyir ki, bu Rüfətlə duetlərin əladı, ay bala, o tərpənmirə yerinə. Bilirsiniz, mən sizə bir söz deyim. Rüfət səhnə arxasında başqa cürdür. Çox danış, belə yoldaşda olmuşu görmüşük. Yumoristi çox güclüdür. İnsan darıxmaz onlar, heç vaxtı. Amma efirdə bir də balaca az danışır. Yox, mən Rüfətlə, biz dünyanın o başında olmuşuq, Afrikada. Rüfətlə Afrikada olmuşuq bir yerdə. Ya, mənim xəbərim yoxdur. Sizin xəbəriniz yoxdur. İndi buradan çıxırıq, gedirik. Xəbər həbikə mənə geç çatırıq. Gedirik. Xeyirli olsun. Yeməklər də çox maraqlıdır. Bir dəfə gəl oraya. İddia keşi böyüdür, maşallah, maşallah. Deyir, bunu da bilir. Çox gözəl. Valla, başqası heç onu deməz, paxıllığından deyək ki, reklamlar. Yox, Rüfət elə bir insandı ki, yəni Rüfət də oradan da, haçan gedirsən ora, görürsən, bütün məşhurlar oturub orada, hamısı deyirik, gülürük, yerik, içirik. Yəni, öz evimiz kimi də, yəni Elgiz də oradan da. Yəni, elə bil, öz hamımızın evimizdə də. Biz də 11 içi dərəsdə andıq, mütləq gedəcəm ora. Həmişə mənə deyir, mən getmişəm sözün düzü, 5 dəfə olmuşam. Həmişə də hesabımı vermişəm, amma mən sənə deyim. Ola bilməz. Yox, özüm istəməmişəm. Mənə gəlib deyiblər, çağlar ki, Rüfət müəllim tapşırıb, qonağımızsınız demişəm, yox. Mən ziyan verici deyiləm, mən xeyir verən insanam. Xoşlanmıram. Adam var ki, var belə müğənnilər, dəstəklə gəlirlər. 6-7 nəfər salır, arxasında da gəlir. Özü də bilir ki, nəzərdə duram. Restoranına ziyan vururlar, yiyirlər ən bahalı yeməkləri. Yox, indi onlar yəqin hesab istəyirlər. Ürəyim bulandı. Yox, yəqin hesab istəyirlər, Rüfət orada tapışırır ki, almasınlar. Məni tapışırıb, deyib Elgizdən hesab almayın. Özlər gəldir mənə, dedim, yox. Hələ şey, mən dostamsa, imkanım olmaz,
Deyirəm ki, zəng edirəm ki, Arifət, acından ölürəm, atam, qurbansa, pulum yoxdur. Gəlin, o başqa məsələ. Bir də var ki, cümdə pulu var, istəyirəm, gedim, qoydu xeyri, verim dostuma. Səhv deyirəm, Lətafə. Düzdür, yo, düzdür, tamamən düzdür. Dostlar, demək, aksiyamızın həkimi, tibb fəlsəfə doktoru Maya Rüstəmova, qurd xəstələri, dəri xəstələri, saçın tökülməsi, ödün yulması, babasil, mədə, barsa və qaracar xəstələrlə bağlı müraciət edə bilirsiniz doktorumuza. Doktor təbii üsullara sizin müalicənizi mümkün olduğu qədər dərmansız həyata keçirir. Telefon 055-824-8424. Aksiyamızın damar genişlənməsi, şişkinlik, qızartı, demək, yara, ondan sonra varikoz xəstəliyi ilə mücadilə edən doktor Məhəmməd Əfəndiyevdir. Varikoz xəstəliyinin lazer üsulu müalicəsini Məhəmməd Əfəndiyev Xətai Estetik Klinikasına yerinə yetirir. Lazer əməliyyatı Alman texnologiyası ilə icra olunur. Narkozsuz, kəsiksiz, tikişsiz həyata keçirilir. Səthi damar kapilyalar ləğv edilir, icbari sığorta keçərlidir. Sağlamlığınızı estetik, Xətai Estetik Klinikasına həvalə edin. Telefon 055-633-3700. Esmirə Qafarova aksiyamızın defektoloq logopedi. Demək, psixologiya mərkəzinin bütün filiallarında autizm, çəkələmə, Down sindromu, eşitmə qüsuru, cerebral iflic və s. problemləri olan vətəndaşlarımızı qəbul edir. Eyni zamanda 25 oktyabrda Sumqayıt və Biləcəri filiallarında qəbullar həyata keçirəcək, aksiyalar həyata keçirəcək. Telefon 055-485-7525. Rubik. Robik, ey Robik, üzr istəyirəm. Təsə, indi bayaqdan fikirləşirəm ki, Robik deyir, indi ürəyində deyir ki, sizi qəzetəmdə... Biabır eləyəcəm, yerdən yer alacaq. Yox, elə şey olar. Robiki mən çıxartmışam, Efrə özdə qəşək bir araşdırma elədi. Fəridlə bağlı yazı yazmışdı o. Fərid alüdəçi olub uzun illər, narkotik alüdəçisi. İndi maşallah sağalıb, gəlib. Robik sadəcə dedi ki, bunu... Belə xəstələr, İraq olsun, xəstə neydi? Bu, aridəçi də olub da. Hə, onları gözdən qoymaq olmaz. Bax, bütün günü deyirəm, gəl otur verilişdə, o da. Qoy başqa şeylər fikirləş. Model olub, filmlərə çəkilib. Çox tərbiyəli. Heç deyərsiniz ki, ya, bu 6 il bağışlayın məni, o işlərlə məşğul olub. Mən bir şey demək istəyirəm. Cavan oğlansız da, yəni, indi yəqin yaşda məndən balaca olarsınız. Gəl bura, hə. Bilsiniz, insan nə inirsə özünü eləyir. Əlbəttə. Bax, mən həmişə bir şeyi başa düşə bilməm. Siz indi həkimlər mənə daha yaxşı başa düşələr. Əziz qardaş, bax, bir işi ondan ötürü eləyirlər ki, bundan ləzzət alsınlar, düzdür? Hə, ay, sağ ol. Bunu eləyib ləzzət ala bilmirsənsə, əziyyət çəkirsənsə, öləcəsən, ağrıların dəhşət olursa, lap heç ölməsin. Ağrıların o formada ağır keçirsə, bunu niyə eləyirsən? Yəni, doğrudan da bunu eləyib xoşbəxt olmaq... Baş. Yəni, bunu fikirləşmək lazımdır da, yəni... Baba, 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 hər şey bax buradadır. Doğrudan da bax... O... Mənim bir klip çəkilişlərimdə, sağ olsun, ona həval eləmişdim. Bütün kolleksivi Fərid üzv qoşmuşdur. Təşəkkür edirəm. Görsək, belə şeylər. Onun bir dənə Moskvada, bax, görürsünüz ekranda hal-hazırda. Moskvada onun bir dənə fotosesiyası. Kim nə edirsə özünə eləyir, yəni... Bizim müharibə dövründə bütün yerlərdə, hər yerdə baxın. Canavar kimi oğlan. Özünüz öz qədrinizi bilin, əziz dostlar, əziz yoldaşlar. Həmişə, yəni bax, mən yenə də deyirəm, mən belə uzun-uzadlı danışmayım. Bir insan əgər özünə əziyyət verirsə, o əziyyətdir. O özü özünə quyu qazır. Bəli. Yəni, bunu mən nəyəsə üçün demirəm, doğrudan deyirəm. Onun xeyri varsa gəlir meydanımız. Bax, indi oturur Xatirə xanım verilişdə, hər gün buradadır, artıq 2 ay yaxındır, ağıllı, kamallı, özü də bir qız istəyir. Maşallah. Ondan sonra elçidə gedəcək, onun üçün hər şey var, evi də var, hər şey də var. Allah onu xoşbəxt eləsin, 30 yaşım var da, artıq vaxtı işə də indi biz... Onun toyuna mən gələcəm, söz verirəm ona. Sənə qurban olaram. Yox deyil, bu qızın ürəyində yoxdur. Mən onun toyuna gələcəm. Görün, nə qədər büyük xeyriyyə işləri gördü o. Amma yoxlayacam ha səni, görün, doğrudan da... Hər həftə mənə rapor gəlir. Hə. Ki, qan yoxdur. Əgər mən onu düzgün olsa, valla mən sənə toyuna gələcəm. İnşallah, inşallah. Özüm yüksək səviyyədə gələcəm. Və gözəl bir gün yaşadıq həkimlərimizə, Allah can sağlığı versin, ekspertlərimizə, Rətafət xanım çox sağ olun. Və hesab edirəm ki, heç bilmədik vaxt necə gəldi, haradan gəldi, haradan keçdi. Sonda Rubik oxuyur. Hə, Rubik gözəl bir mahnı oxusun, işimizi yekunlaşdıraq.